Ölərəm, yaşamayaram, ay Bakı sənsiz. Bakı ölməz, gəlir, başda qalacaq. A kişi neyinirsən, səhv oynadın o, keç ilə. A fikrin orada, deyə sənin. Bezmişəm elə, deyəm əday. Nə olub, nə məsələdir, danış görək. Evlənməmək bir dərd, evlənmək bir dərd. Evləndim, özüm saldım zibilə. Nə olub, nə məsələdir? Heç nə, arvada da evdə sözümü kestəmirəm. A kişi, gör nəyə dərd edirsən, o günlərdə arvad mənə yıxdı boğaza evdə. Dedim, ha, bu evdə bir kişi var ya yox? Yumruğumu da vurdum ustun üstünə. Çıx, bu evdə bir kişi var ya yox? Dedim, çıxmıram, deməyə çıxmıram. Açı, çıx oradan, deyirəm sənə, qorxma, bunu niyə var, çıx çölə, deyirəm. Çıxmıram, da çıxmıram, ha. Çıx çölə, deyirəm, qorxma, səbəbi bozma, bunu niyə? Sən bilmirsən bu ölmüşün dilini, aldı yalı, bəxtim aldı qara.